Amerika Birleşmiş Ştatlarında 3 noyabrda baş tutan prezident seçkiləri bəlkə də tarixində ən çox danışılacaq və saxtakarlıqların olduğu ən çox iddia edilən seçkilər olacaq. Bu iddialar ABŞ-da bir qeyri-müəyyənlik yaradıb. Trump hələ də məğlubiyyətini etiraf etməyib. Üstəlik mətbuata açıqlamasında o hələ də Ağ Evdə qalmağa davam edəcəyini deyib. Səbəb kimi isə Bidenin seçkiləri saxtalaşdırdığını və bunu sübut edəcəyini deyir. Ancaq mənzərə hələ ki, Trump'ın xeyrinə heç bir faktın olmamağıdır. Çünki onun bugünə qədər müraciət etdiyi məhkəmələr heç bir saxtakarlıq iddialarını qəbul etməyib. Bütün bunların fonunda isə beynəlxalq ictimaiyyət artıq Bidenin prezidentliyini qəbullanıblar. Biden artıq kabinetini formalaşdıracaq adları da mətbuatla paylaşıb. Bu adlardan və onların siyasi görüşlərindən yola çıxaraq, növbəti 5 il ərzində Amerikanın xarici siyasətini və atacağı addımlar haqqında fikirləri bugün sizinlə bölüşəcəyik. Bir çox fikirlərə görə Bidenin gəlişi ilə həmişəki Amerika yenidən meydanda olacaq. Bidenin NBC kanalına verdiyi müsahibəsindən sonra bu fikir daha da çox vüsət aldı. Müsahibəsində Amerika geri döndü, yenidən masa arxasındayıq, 20-dən çox dünya lideri ilə görüşdüm. Onlar da Amerikanın yenidən liderliyə yiyələnməsi səbəbilə həyəcanlıdırlar. Biz yenidən əməkdaşlıqlar quran bir lider ölkə olacağız, demişdi Biden. Bu açıqlamadan sonra nələrin baş verəcəyini təxmini bilmək olar. Ancaq baş verəcəkləri analiz etməzdən əvvəl Bidenin formalaşdırdığı kabinetdəki adlara baxaq. Xarici İşlər Naziri Antony Blinken. Blinken Obama dövründə Xarici İşlər Nazirinin müavini və Obamanın milli təhlükəsizlik üzrə müşavirə vəzifələrində yer alıb. 30 ilin xarici siyasət təcrübəsi olan Blinken uzun illərdir ki, Bidenlə birlikdədir. Blinkenin bu uzun müddət fəaliyyətinə və mətbuatdan oxuduğumuz görüşlərinə əsasən onu deyə bilərik ki, onun bu postda olması ən çox Rusiyanı narahat edəcək. Onun düşüncələrinə görə Amerika Suriya və Liviyada Rusiya qarşısında zəif vəziyyətdədir və bu təcili şəkildə düzəldilməlidir. Əlbəttə bu Suriyada Rusiya ilə birlikdə hərəkət edən Türkiyə üçün də baş ağrısı yarada biləcək mesajdır. Ancaq bir aydan da az bir vaxtda bu görüşlərin regiona necə təsir edəcəyini birlikdə görəcəyik. Ən mühüm postlardan biri olan Milli Təhlükəsizlik üzrə müşavir vəzifəsinə isə Jake Sullivan təyin edilib. Çox təcrübəli kadrlardan olan Sullivan, Biden prezident köməkçisi olduğu vaxtlarda beynəlxalq təhlükəsizlik üzrə müşavir idi. Ən vacibi isə İran nüvə müzakirələri zamanı müzakirələrə sədrlik edirdi. 2012-ci ildə Qəzzada əldə olunan atəşkəsdə isə müstəsna rolu olub. Bidenin Sullivan'ı seçməsi isə regionda 3 ölkəni narahat edib: Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri və İsraili. Bu üç ölkənin ortaq düşməni İrandır. Trump'ın dönəmində böyük dəstəklə bu üç ölkə İrana qarşı geniş mübarizə apara bilirdisə, yeni dönəmdə bunu etmək onlar üçün bir o qədər də asan olmayacaq. Bunu ən açıq şəkildə göstərən isə Bidenin ilk zəncini İordaniyanın kralı II. Abdullah'a etməsi oldu. Bu həm də Obamanın körfəz ölkələrdə İranla əlaqələr qurun və İranı bir təhər yola verin şəklində olan siyasətinin davamıdır. İran da bunun fərqində olduğu üçün artıq bir neçə gündür ki, Qərblə yeni əməkdaşlıq üçün pozitiv mesajlar verməkdədir. Həmçinin körfəz ölkələri bu fikirdədilər ki, artıq Amerika öz nüfuz dairəsini Orta Şərqdən Asiyaya doğru yönətmək fikrindədir. Kabinetin ən çox müzakirə ediləcək şəxsi isə Avril Haines'dir. O, Beynəlxalq Milli Kəşfiyyat İdarəsinə direktor vəzifəsinə təyin olunub. Əgər Senat onu bu vəzifəyə təsdiq edərsə, bu vəzifəni icra edəcək ilk qadın olacaq. Biden onu mütləq həqiqətin şiddətli müdafiəçisi və əsl bir professional adlandırıb. Mərkəzi kəşfiyyatla bağlılığı olan bu xanımın bu təşkilatda sui qəsd əməliyyatlarında təşkilatçılıq etdiyi deyimləri də var. Donald Trump xarici kəşfiyyat məsələlərinə elə də əhəmiyyət vermədiyi üçün bu qurumla administrasiya arasında münasibətlər soyuqlaşmışdı. Haines'in bu münasibətləri düzəldəcəyi ehtimal edilir. Demokratların hakimiyyətə gəldiyini nəzərə alsaq, John Kerry'nin adını unutsaq olmaz. Onun əsas uğurlarından olan Paris İqlim Razılaşması Trump dönəmində arxa plana atılmışdı. Bidenin prezidentliyi dövründə isə Kerry bu razılaşmada
xüsusi təmsilçilik vəzifəsini icra edəcək. Demokratların bu razılaşmaya belə önəm verməsinin bir səbəbi də bu razılaşmadan istifadə edərək razılaşmaya əməl etməyən bəzi ölkələrə sanksiya tətbiq etmək fikridir. Əsas vəzifələrindən biri isə Müdafiə Nazirliyidir ki, hələ də bu vəzifəyə təyinat olunmayıb. Ancaq namizəd kimi 4 ad hallanır. Növbəti mövzularımızda əgər təyinat olarsa bu məsələyə də toxunarıq. Ancaq ümumilikdə isə yeni dönəmdə əvvəlkinə nisbətən çox az fərqlənəcək. Trump Amerikanı çek kitabçası diplomatiyası ilə idarə edirdi. Pulunu ver, nə istəsən al. Yeni kabinet isə Bill Clintonun dönəmindəki xarici siyasəti yenidən gündəmə gətirmək fikrindədir ki, bu da ölkəmizə və regionumuza təsirsiz ötüşməyəcək. Nə kimi təsirlərinin olacağı isə ölkəmizin yeni dönəm üçün tutduğu istiqamət böyük rol oynayacaq. Rusiyanın sülhməramlı adı altında Qarabağı yerləşdirdiyi ordusunu və Türkiyənin Qafqazda güclənməsinin fonunda növbəti illərdə qaynar bir siyasi proseslərin olacağını ehtimal etməmək olmaz.